Azərbaycan Respublikası Prezidentinin fərmanına əsasən yaradılan Yaşat Fonduna SMS vasitəsilə iyanə etmə imkanı yaradılıb. Bütün mobil operatorlardan 8110 qısa nömrəsinə SMS göndərməklə fonda 1 AZN-dən 50 AZN-ədək iyanə etmək mümkündür. SMS-in mətnində 1, 3, 5, 10, 20, 50 rəqəmlərini yazmaqla müvafiq olaraq 1 AZN, 3 AZN, 5 AZN, 10 AZN, 20 AZN və 50 AZN iyanə etmək olar. SMS-i göndərdikdən sonra vətəndaşa ödənişin statusu ilə bağlı cavab gəlir. Uğurlu ödəniş edildikdə sizə bu mətndə SMS gələcək. Hörmətli abunəçi, siz Yaşat Fonduna uğurla iyanə etdiniz. Qələbəni bizə yaşadanları birlikdə yaşadaq. Bununla yanaşı, Yaşat Fonduna onlayn formatda asan ödəniş vasitəsi ilə dəstək olmaq şəraiti yaradılıb. Bunun üçün vətəndaşlar Asan Payaz portalında ən populyar ödənişlər bölməsində ilk sırada olan Yaşat Fondu bölməsini seçməklə ödənişi həyata keçirə bilərlər. Həmçinin fonda bank hesabları və ödəmə terminalları vasitəsilə də iyanə etmək mümkündür. Qələbəni bizə yaşadanları birlikdə yaşadaq. Məzdəf bizim iki bacısından sonra son beşiğimiz idi. İlk oğul nəvəsi idi. Elə bil qaynatam sağlığında öz adını Məzdəyə qoymuşdu. Necə sevinclə dünyaya gəlmiş bir uşaq idi. Elə oldu ki, gəldi 26-sı fevrala düşdü. Xocalı günlə düşmüşdü deyə biz onu heç vaxt həmin tarixi, həmişə təmtəraqlı heç vaxt ad günlər qeyd eləmədik belə. Məzdəy elə uşaqlığından belə çox ağıllı, tərbiyəli uşaq idi. Məktəbdə, əsgərlikdə, universitetdə həmişə yaxşı xəbərini eşitirdik, yaxşı soraqlarını eşitirdik. Yəni, heç bir narazılıq eşitməmişdi onunla. Hər hərəkəti, hər anı, hər dəqiqə yadıma düşür. Axırıncı dəfə çox həvəslənirdim onu. Deyirdim, əsgərlikdən gələn kimi deyirdim, evləndirəcəm, gəlin, gətirəcəm. Çox həvəslənirdim. Deyirdim, ama özün qocaltma hələ. Deyirdim, mama qurban, fikri nədir, planların nədir? İndi-indi fikirləşirdik ki, Allahın köməkliyindən toy, nişanı, balama ilə gözəl yaraşırdı kostümlar. Ən böyük arzum idi ki, balamı bəy kostümunda görüm. O bizim hər şeyimiz idi. İnanın, elə bilirdim, o mənim arxam, dayağım. Elə bil, bütün dünyam, bütün həyatım, hər şeyim. Haqsızlığa dözmürdü, ancaq haqqaydı. Yəni, nəsə eləyəndə də haqqı eləyərdi. Heç vaxt kimisə incitmək və yaxud da kimisə xəstrinə demək elə şey yox idi. Əgər səhvdirsə, səhvdir. Düzdürsə, dostu tanışıb belə həddindən çox idi. Yəni, bu qəsəbədə belə deyək, bəlkə də özündən böyüklər də tanıyırdı bundan, özündən kişilər də, yoldaşları çoxdur. Universitetdə məsələ, universitet tələbə yoldaşları hamısı. Amma ünsiyyatçıl idi. Həmşə də dayısı 1-ci Qarabağ müharibəsində şəhid olmuşdu onu. Anasını da seyirdi ki, geç tezi var. 2016-cı ildə bu hadisələr olanda qayıtdı ki, bu aprel döyüşlərində də, 2016-cı. Məsələn, sizdən bu hadisələrdən söhbət düşdü. Dedim, ayətəm, atam deyirdim, dədə deyirdim, qədəş, bəs gedərsən, dedi, bu günləri çağırsınlar, gedin. Əgər onu çağırmışdılarsan, kim olur olsun, nə olur olsun, o gedəcəkdi. Onun gəndirimi, o biraz
tersliği de var. Tersliği yok, sadece hak yolunda, hakkı seven insan. Ona göre diyerdik, gezeceydik ki benimdirse benimdir, bu dinanım benimdir. Bu vatan benimdirse benimdir. Heç vaxtı deyir, xoşlamaz deyir 20-sında bunu təbrik eləməyi. Nə telefonla, məsəlçündə, doğum günündə adi təbriki belə xoşlamırdı. Ki, təbrik eləyərsin də, sonra təbrik eləyərsin. 20-sında nə mesaj, nə bir şey də heç vaxt deyirdi ki, yazmayın. Xoşuna gəlmirdi. Xocavənddə alınmasında iştirak eləyiblər. Ora alınandan sonra bunlar təzdən Füzuliyə qayıdıblar. Füzuli'de o ermənilərin o səngərləri var. Güzləndirilmişdi. Neçə illər onun üstündə işləyib dikdiklə. Həmən səngərlərə hücum vaxtında şəhid olubdu. Orada da zabitlər olub Mayor Tağıyev. O gəlib deyibdi ki, qazi oğlan danışır. Deyir, gəldi ki, bəs bu yol ağır yoldur. Getməli. Ancaq dönüşü yoxdur. Deyir, 32 nəfərlə üzümə keçdik. Vətən uğrunda medalı verilibdir, bir də Xocavəndin alınmasında. İki medal verilibdir. Zəng eləmişdilər ki, deyir, Azərbaycan ordusunda deyir, can bir məsləhə var. Bunun telefonuna zəng gəlir. Alo? Məzləy bəy çoxdan şəhid olubdur. Buyurun. Bu onun telefonudur, nə onun nömrəsidir. Kapital Bankda da sənədləri var. Buyurun. Biz İqtisad Universiteti olaraq son 2 ayda 2-ci Qarabağ Savaşında şəhid olan məzun tələbələrimizi, qazilərimizi mütəmadi olaraq hər gün ailələrini ziyarət edirik. Bu ağrı acı hamımızı sarsıtdı. Ancaq onu deyim ki, sizə bu məlumat biraz bizə gec daxil olmuşdu və məlumat mənə daxil olandan həmin gecəni yatmamışam. Çünki bu tələbə həm gözümün qabağında dekan müavini olaraq öz ixtisasımızda oxumaqla bərabər, həm də 2-ci kursda, 3-cü kursda, 4-cü kursda dərs demişəm, auditoriyada qarşımda olub. Onun gülər üz sifəti həmişə mənim xatirimdədir. Biz sadəcə olaraq bu gənclərimizlə qürur duyuruq. Belə qürur duyuruq ki, bizim boynumuzda bir yük olan, 30 illik yük olan bu ağrını acını götürdülər bizdən. Biz artıq alnı açıq digər millətlərin qarşısında gəzə bilərik. Hər gün o prezidentin verdiyi informasiyanı biz eşitdik, filan kənd filan özümüz o səhnə yalnız çəkilməli idi. Ki, biz artıq o hissləri yaşadıq. Ancaq ön cəbhədə isə bizim evlatlarımız, bizim tələbələrimiz idi. Biz qürurla deyə bilərik ki, Məzdək ölməyib. O sağdır, bizim yanımızda. O daim yaşayacaq. Tarix yaşadıqca, Azərbaycan tarixi yaşadıqca, bizim şəhid evlatlarımız da yaşayacaqlar. Onların xatirəsi anılacaqdır.
Əslində, şəhidlər haqqında keçmiş zamanda danışmağın özü heç düz deyil. Mən indi bu ailəni gəldik, ziyarət elədik. Hər iki valideynin müsahibələrindən sonra danışmaq doğrudan çox ağırdır, çox çətindir. Ancaq bir şey demək istəyirəm ki, Məcdək mənim də tələbəm olub. Mən də fəxr edirəm ki, mənim elə bir həyatımda, pedagoji fəaliyyətimdə o cürə bir tələbəm olub. Bugünkü kimi onun sifəti də gözümün qabağındadır. Çox sakit, təbiətli, çox ağıllı, çox təmkinli bir tələbəmiz idi. Allah ona qəni-qəni rəhmət eləsin. Bu cürə ailədə ancaq o cürə vətənpərvər övladlar yetişə bilər. Valla o şəhidlər bizim bir qürur mənbəyimizdirsə, sizlər bizim onlardan da bəlkə üstün qürur mənbəyimizsiniz ki, onları yetişdirən sizlərsiniz. Sizin qarşınızda baş əyirik, sizin əllərinizdən, ayaqlarınızdan öpürük. Sağ olun ki, belə övladlar yetişdirmişsiniz. Biz onların qabağında həmişə borcluyuq. Allah səbir versin, Allah rəhmət eləsin.